Son zamanlar kimi görürəm ətrafımda, deyir ki, enerjim yoxdur, işə getmək istəmirəm, yuxudan oyanmaq istəmirəm. Mən də belə qərara gəldim ki, belə enerji topları hazırlayım, özdə maçalı, əhvalınız yerinə gəlsin. Cəmi 5 ərzaq istifadə eləyirik. Çəyirdəyindən ayırdığım xurmalar, hind qozu, Antep fıstığının sırf yaşıl olan hissəsi, balqabaq tumları və olmazsa olmazımız maça. Gördüyünüz bu ərzaqları bir-birinə qatıb blenderla yaxşıca qarışdırıram. Maça ilə ilk tanışlığımız Dubayda olub. Elə hara baxıram, hamının əlində bir dənə yaşıl rəngdə içəcək. Dedim görüm bu nə olan şeydir də. Nəsə içəndən sonra dedim, bəh. Nə dadlı bir şeydir bu. Çox adamın ağız dadına uyğun olmur, amma sonradan öyrəşirsən, daha çox sevməyə başlayırsan. Aldım, gətirdim. Dedim belə toplar hazırlayım maçalı. Bəlkə bundan sonraki videolarda fikirləşirəm browniesini də hazırlayım. Maça brownie. Məncə qəşəng alınır.